Şairdən böyük olmaq mümkündür, amma şeirdən böyük olmaq əsla. Bir də var, öz şeiri boyda olan şəxsiyyətlər. Bunlardan biri də Vaqif Bayatlı Odərdir. Təkcə Azərbaycan dilli poeziyanı deyil, türk dilli poeziyanı öz ilahi nəğmələri ilə zənginləşdirən bu şairdən, bu şəxsiyyətdən söhbət açırıq. Qonaqlarımız, filologiya üzrə fəlsəfə doktoru Fəxrəddin Salim, şair, yazıcı Xanəmir Telmanoğlu. Fəxrəddin bəy, bir var şəxsiyyət kimi böyük olmaq. Yəni, istedadlı adamlar var ki, peşəkardırlar. Amma şəxsiyyət tanımaq olmur. Bir də var şəxsiyyətlidirlər, istedad yoxdur, mətin yoxdur. Yəni, bunların ikisinin bir yerdə olmağı isə hadisədir. Vaqif Bayatlı necə görünür bu kontekstdə? Vaqif Bayatlı görünmür. Mən həmişə Vaqif Cəbrailzadə və yaxud mən Cəbrailzadə daha çox mənə hal verir, necə deyilir, sufilər demişkin, qəribədir. Yəqin o gənclik uşaqlıq illərindən o zamana düşmüşdü onun Cəbrailzadə məxləsi. Bəlkə elə qalıb içində, ya bilmirəm. Yoxluq gəlir xəyalıma həmişə Vaqif Bayatlı deyəndə. Bilirsiniz, o ikisinin bir olmağı sözü ki var, dediniz. O özü də ikilikdir. Yəni, ikilik var ki, bu bir olub da. Vaqif Bayatlı da ikilik olmayıb ki, birlikdə olsun. Onun şeiri şəxsiyyətindən ayrı deyil. Ayrı olmayıb ki, də birləşsin. Yadıma bir şey düşür, həmişə o cür, belə deyək, çağdaş dərvişləri, modern dərvişləri görəndə bir əhvala düşür yadıma. Bilmirəm, Osmanlı sultanlarından yoxsa Teymur xanadanından kimsə padişahlardan biri bir şəhərin içindən keçirmiş. Təbii o zamanın şərq ünsürlərindən biri idi. Sücud, hamı şəhərdə səcdəyə getsin, xan və yaxud Əmir Teymur keçir buradan. Sərkərdələrdən biri xalqı nəzərət edir ki, arxadan kortej gəlir də. Ki, hamı getsin səcdəyə, küçədə kim varsa. Qadınlar üzün divara çevirsin, kişilər səcdəyə getsin. Bir də baxır ki, bir laubali, farslarda bir söz var, Juli Dəmu, qədim sözdür, Firdovs işlədərdir. Saçları dağınıq, uzun saçlı bir dərviş, bir künçdə oturub zikir çəkir, yahu, yahu deyir. Yaxınlaşı deyir, aç ki, səcdəyə get. Tez ol, dərviş gözünü açır, deyir, kimsən sən? Deyir, yubatma məni, mən Teymurun sərkərdəsiyəm. Xub, səndən böyüyü kimdir? Ged o gəlsin. Deyir, məndən böyüyü vəzirdir, mən ona tabiyyəm. Deyir, yaxşı, o vəzirdən böyüyü kimdir? Deyir, o vəzirdən böyüyü əmirdir. Kişi, mənə oyalama, nə tutmuşsan söhbətə məni, tez ol, sərdiyə get. Deyir, bir deyək, o Teymurdan böyüyü kimdir? Deyir, Teymurdan böyüyü bu dünyada yalnız Allahdır. Dərviş biraz belə dikəlir, deyir, bəs o Allahdan böyüyü kimdir? Deyir, əkisi ağlıb qaçırmısan, Allahdan böyüyü heç kim. Deyir, bax, dediyin o heç kim mənəm var get. Vaqif, Cəbrailzadədə, Vaqifdə o heç kimlik var. Heç kim olmaq, hər şey olmaq deməkdir. Bir şey olmaq, artıq nəyəsə nisbətdə böyük, kiməsə nisbətdə kiçik olmaq deməkdir. O doğuluşundan, şəxsiyyət kimi də biz onu tanıyırıq, dostluq. Bilirsiniz necə insandır, mən bəlkə də 10 ildə görmürəm onu. Amma əminəm ki, küçədə rastlaşsaq, elə sarılacaq bir-birimizə, sanki axşam bərabər bir keyif işrət məclisində olmuşuq. O qədər insana, cana yaxın bir insandır. Şeirləri özüdür, bax elə. Vaqif yeriyəndə şeirdir. Onun o saçlarına birləşən, qaşlarından ayrılmadığım o bu hissəsi, bu naturası bir şeirdir. Gerçəkdən şeirdir. İndi bizə baxan tamaşaçılar deyəcəklər ki, valla 21-ci əsrin bu dönəmində bu nə belə sufiyanə söhbətlərdir, filanlardır. Amma heç kəsin xətrinə dəyməsin də. Biz sizin maşın təkərindən danışdığı söhbətlərə qarışmırıq. Biz sizin nömrələrdən danışdığı söhbətlərə qarışmırıq. Yəni, siz də bizim işimizə qarışmayın. Də, asıb kəsmə yoxdur, də və? Qurani kəlimin ayəsi var, ləkum dini, kum vəliyə din. Sizin dininiz sizə, bizim dinimiz bizə. Hə, gəl bir portret yaradaq. Məmnuniyyətlə. Vaqif Bayatlı Azərbaycan poeziyasında necə görünür və gəlişi?
Bey, çok güzel, Fahrettin Bey bile deyim de bile maraklı yönden sizin de dediğiniz gibi bile deyim de sağ gösterip sol yaptı. Yakışı çok güzeldi. Aslında burada yine diyelim, rahatsız edici, insanların psikolojisini pozabileceği, bile daraldacak, hiç de bir şey yoktu. Sadece bu ad Vagif Bayatlı, bir de evvel Vagif Cebrailzade, Vagif Bayatlı Oder, Vagif Bayatlı Öner falan. Yani bu adlar gerçekten mende daha çok yaddaş meselesidir. Yani yaddaşımla bağlı bir meseledir. Çünkü yaddaş biraz da verimli bir şeydir. Yani bitmir, yaddaş silinmir. Başka bir şeyin evvel olmuş, sadece doğurur. Yaradıcılığa, bir de yaradanın nizamına, o ritmine, bize telgin edildiklerine daha çok uygundu. Daha çok bir de adapte olunan bir anlayıştı benim düşünceme göre. Vagif Bayatlı Oder hem de bir söz diyeyim size. Tabii ki bu cür danışmağımız, yani niye siz demişken, mesela takça Nietzsche'den hamısının öz yeri var sözsüz ki. Misal getirilmeyi, Goethe'den olsun veya mesela diyeyim Kafkas falan. Yani birçok yazarlara Vagif'inden danıştığımız zaman isnat eleme imkanımız var. Ama bizden asıl olmayan bir şey de var ki, yani sözün özünün de, şahsiyetin özünün de bir telginleri var. Yani olmadığı yerde ol dediği, oldurduğu ve yönelttiği bir imkanlar var. Onunla birisini ben eləcə Vagif Cebrailzadənin aurasıdır, onun xarakteridir. Bəli, tamamilə razıyam. Mənim üçün Azərbaycan ədəbiyyatında həm də o sifəti ən gözəl olan bir şairdir, gerçəkdən. Yəni bunu mən istəyirəm, bunu belə deyib, bu cümləni mütləqə demək istəyirdim. Vagif Bayatlı imzası özü diktə eləyir ki, onun haqqında söhbət hansı istiqamətdə geçsin. Belə bir şeylər tamamilə var. Doğru. Yəni mən onu demək istəyirdim əslində. Ya bir de mesela Vagif'ten mesela ben çok danışabilirim gerçekten ve hakikaten çok danışılabilirsi ve ihtiyatla danışılabilirsi bir adamdı mesela tutaq ki Vagif Bayatlı Oder. Mesela ben onu görəndə həmişə açıq narahatam. Çəkinəm nəyə görə? Çünki mən bilirəm o şiiri bilir. Mesela ben məndən çox güclü, məndən çox yaşlı, məndən çox balaca, hər cür insanlarla rastlaşa bilərəm, narahat olmaram. Amma mən ondan narahat oluram. Narahatlığımda nədir? Mən bilirəm ki, gerçəkdən onun bir bildiyi var. Onun bildiyi mənlə bağlı bir şeydir və bizlə bağlı bir şeydir. Yəni onun o cizdiyi, o aura, ədəbi bir məkan, bir ərazi ki var. Orada biz də varıq da. İstər istəmə, amma o bilir. Adam var ki, o ərazidə olur, amma xəbəri yoxdur. Bu cür əzbərə yazan, əzbərə danışan yazarlarımız maalesef çoxdur. Və əslində bunun heç bir narazılığı da yoxdur. Bu, mən həmişə buna nəyəcəyim baxıram. Məsələn, güzgü bir variantı vardı. İndi bəy məsələni ora çəkdiyi üçün mən də istəyirəm elə deyək də, oradan başlayaq. Ayna deyirlər də bu təsavvufda. Çünki bu görsənmək üçün, görsətmək daha doğrusu aynanın özü vacibdir, yoxsa görsətmək üçün vacibdir. Yəni bunun yaradılışı özünün özü üçündürmü, aynanın varlığını üçündürmü, yoxsa nəyisə göstərmək üçündür məsələn. Bu ayna da olmasa, arxasında şu ləkə olmasa, o qara olmasa, indi qara pis məna demirəm, həm də güc deməkdir, qaranın bir salaları var. Yəni o öndəki adam, baxan adam onu görə, özünü görə bilməyəcək. Yəni Vagif kimi insanlar arxasında daha doğrusu çoxlu belə deyək də, yaxşı mənada son 100 ilin elə belə deyək, öz dövrünün içərisində yaşadığı bir çox şairlər var, qədəm sahibləri var ki, mənə elə gəlir ki, əslində zəif demirəm, kullanılmış demirəm, sui-istifadə olunmuş demirəm yarazılıq baxımından. Sadəcə o aynanın arxasındakı o rəngdir. Rəngdir deyir, daha gözəldir. Onun özü də bir gözəllikdir. Əslində, o rəngi olmasa, o ayna özü bizi də göstərə bilməz. Vagif bizi, mən, şəxsən məni öz adıma deyirəm, göstərə bilən bir insandır. Ona görə ondan həmişə belə deyək də, saygı ilə danışmaq mənim borcumdur. Vagifin şeirlərini yazmaq asan bir şey deyil. Məsələn, tutaq ki, çox şairlərin şeirlərini yazmaq olar. Çox şairlərin şeirlərindən yazmaq olar. Amma Vagifin şeirlərindən yazmaq olmur. Məsələn, Əli Kərimin elə şeirləri var, ondan mümkün deyil. Yəni onun təsirinə düşə bilmirsən. Təsirə düşmək gözəl bir şeydir. Belə deyək də, mümkündür, asan bir şeydir. Sizin özünüz də, yəni yaradıcılıqla məşğul olduğunuz üçün mən rahat danışa bilirəm. Bəli, ki, yəni təsirə düşmək çox asandır. Amma Vagifin mən sizə deyim ki, məsələn, elə şeirləri var ki, çox uzun şeirləri və Əli Kərimdə də onu mən görmüşəm. Nazim Hikmət də məsələn, elə şeirlər var, təsirə düşmək qeyri-mümkündür. İstəyirsən onunla yazırsan, səni cəlb eləyir, şirinlikləndirir, gətirir, pişim eləyir, yaxına gəlir, yaxına gələndə sənə vurur. Ən yaxşısını özü deyir. Ən axırda. Vagif Bayatlının şeirlərinin bir ahəngi, xüsusi bir intonasiyası var. Yəni, şeirlə ünsiyyətə girmək olur. Yəni, şeir sənə təkcə o Xanəmir bəyin dediyi kimi o tarixi və yaxud da ki, bir lirik, bir romantik, bir informasiya vermir. Həm də sən də ona nəsə deyə bilirsən. Diyalog yaradır. Bəli. Bir də var,
şiirde adiliyin təntənəsini yaratmaq, en sadə sözlərlə, en böyük mətləbləri nişan vermək, bu artıq ilahi qüdrətdir. 2-3 yıl bundan qabaq yazdığı bir şiir var. İstəyirəm söhbəti şiirin astanasından gətirək ki, biraz anlaşılsın nəyi demək istəyirəm. Sevgi sözünü yazıram, sevgi sözündən sənin qoxun gəlir. Vətən sözünü yazıram, vətən sözündən sənin qoxun gəlir. Su yazıram, od yazıram, torpaq yazıram, sudan da, oddan da, torpaqdan da sənin qoxun gəlir. Mən bu dünyadan getmərəm, mən bu dünyadan getmərəm, bu dünyadan sənin qoxun gəlir. O qədər gözəl. Ən sadə sözlərlə nəyi anladım? İndi məsələn, mən desəm ki, burada bütün kainatı göstərir, hava, su, od, torpaq. Deyəcək, yaxud su yazılıb, od yazılıb, torpaq yazılıb, hava yoxdur. Qoxu nədir? Bəs elə qoxu da havadır da. Onu sən hamısın demir ki. Yox, hava həm də o şiirin sənə verdiyi o nəfəsdə o havadır da. Yəni, qoxu gəlirsə, demən orada hava da var. Yəni, dördüncüyü cizlədirsə həm də. Bu şiirin oxucular da peşəkara və belə deyək də, primitivə bölünür. Primitiv burada aşağılayıcı tonda deyil. Ümumiyyətlə, Vaqif bayaqından danışanda kimisə müqayisə eləyib aşağılamaq yaraşmaz. Nə bizə yaraşar, nə o imzaya yaraşar. Primitivizm bir cərəyan olubdur. Yəni, elə-belə bir söhbət deyil bu. Peşəkar oxucular var ki, yəni, təkcə mətin kimi oxumurlar şiiri. Həm də bir elm kimi oxuyurlar. Bir mənaların, duyğuların belə deyək ki, bir ecazını tutmaqdan ötürü oxuyurlar. Bir məclisdə, bir ayaqüstü bir söhbətdə mən də iştirak edirdim. Danışırdı, bir qulaq asırdıq. Bir qəribə də danışaq tərzi var onun, biraz tez-tez danışar, bəzən sözlər aydın olmaz. Adi bir cümlənin axırıcan deyənə qədər adam təngi nəfəs olur. Dedi ki, şeiri mən özüm kimi bilən tanımıram, mən üçə bilirəm şeiri. Üçə, yəni o 5 ballıq sistemilə deyirdi, o vaxt sovet sistemilə. Bilirsiniz, mən musiqiçi olduğum üçün onun şeirlərində, siz oxudunuz, mən ağlamaq kövrəldim gerçəkdən. Bir qəribə ahəng var. Mən biraz minimalistəmi, ən böyük əsərə belə minimal çərçivədən baxa bilməyə üstün tuturam. Orada daha çox şey görünür. Hədəf yoxdur, məqsəd yoxdur. Heç orada bəlkə dördün sürdən də danışmır. Vaqif Bayatlının şeirləri plansız şeirlərdir. Boyasız şiirlərdir. Səməd Mənsur demişdim, bayaq söhbətimizdir, rəngisiz şiirlərdir. Yəni, şair yazanda o dörd ünsürü qəst eləmir. Qəst eləmir. Şiir, şiirin ilahi olduğunu bilmədən ötürü, şiirdən nümunələr götürürsən, ruhani nümunələr. Görürsən ki, bunu Allah göndərir. Bir də Şəhriyar bəy, özü yazmayıb. Bir şey gördüm. Vaqif müəllimlik deyil bu, Allah bilir onu. Allah, o Rəbbi sözünün bir adı da müəllimdir də. Yox, Vaqif Bayatlının şiirlərində bu var ki, şiir sənə deyir ki, Allahdan çox bilməyə tələsmə. Hara tələsirsən? Allahdan çox biləcəksən. Bir şey gördüm mən onda, dünən oxuyurdum. Deyir ki, təqribimdə sərbəst şiir olduğu üçün tam qəlibə salıb onun 11 hecanəm, əruz falan yadda saxlamaq olmur. Mahiyyəti qalır yadda, təbii ki, onun kimi deyə bilməyəcəyik, təhrif və təxrib eləyəcəyik. Amma deyir, mən səni sevə də bilərəm, amma sevməyə də bildim. Deyir ki, hamıdan çox sevə bilmərəm səni, çünki hamıdan çox sevənlər yalanla sevənlərdir. O fikirdə nə hasil olur? O sən-sən ki var, onun şeirində fikirdə hər yerdə bir sən var. O məçhul bir səndir. Gerçəkdən mən, nə Allahdır, nə bəndədir, nə yerdədir, nə göydədir. O Bektaşı lətifəsi yadıma düşdü, deyir bir Bektaşı dərvişi ilə Anadolu'da bir imam, əhl-i sünnət bir imam söhbət edir. Bu soruşur imamdan ki, hocam, Allah haradadır? Deyir, oğlum, Allahın məkanı olmaz, o nə yerdədir, nə göydədir, nə qadındır, nə erkəkdir, nə çocuqdur, nə uludur, nə filan filan filan. Nə odur, nə budur, dərviş deyir, ya hocam, sən şuna yox deyəcəksin, dilin varmıyor. Sən demək istəyirsən, bu yoxdur, dilin gəlmir. İndi o yoxluq var Vaqifdə. Bir də bu şərq təhkiyyə ədəbiyyatında bir şey var,
tendensiya var. Aşıkların iki sifəti olur, iki cür aşık olur. Bir aşıkı şeydə, bir aşıkı rüsva. Mesela nümunə verirəm, şeydə Fərhaddır. Rüsva Məcnundur. Şeydə ona deyirlər ki, sən onu dinləyəndə onun sevgilisini görürsün. Mesela Fərhad şair idi, yəni Tişənin nazimi idi da. Şirinin şəkillərini çəkirdi. Nizamini oxursan, baxırsan, Şirinin bütün bədən üzvləri Fərhadın qayada çəkdiyi rəsimlərdə görünür. Mən getdim Kirmanşahda bir sütun dağına, eləcə də qalır duvarda, o zamandan qalma. Təsəvvür edirsiniz, eradan əvvəl bir daşa Şirinin rəsmini çizib, piktografiyadır, qalıb ordaşdır. Amma Məcnunu oxuyursan, Füzulini oxuyursan, Leylini görmək mümkün deyil. Hətta deyir ki, Leyli deyirlər, çirkin qara bir qızıdır. O rüsva aşığa baxanda, məşuq yox, aşığın özünü görürsən. Daim Məcnunun ətəyi, çılpaq bədəni, cırıq ayaqqabısı, heç ayaqqabısı yoxdur yazığın, saçında yuva quran quşları, hamısı ortadadır. Buna deyirlər ki, aşığı rüsva, şeyda sevgilisini ortaya qoyandı. Bəli. Rüsva, özünü rüsva eləyəndir. Bax, Vaqif rüsvadır. Bildiyim Məcnundur. Aşığı rüsvadır. Həmin şeydə deyir ki, mən səni hamıdan çox sevədə bilmərəm. Heç sevmək də istəmirəm. Hamıdan çox sevənlər, yalandan sevənlər. Orada Füzulinin gerçəkdən, yəni 500 ilin belə deyək, aradan sonra birbaşa rəməl atıb Füzulindən əməlli başdı. Belə deyək, müasir dinlən bir yol, paralel bir deyək, bir dünyaya doğru gedirlər, başqa bir dünyaya. O dünya əslində başqa bir dünya deyil, əslində doğma dünyadır. Bizim içimizdə düzəltdiyimiz, zaman-zaman söz kimi çıxan şeylər, belə deyək, dünyanın qırın, belə deyək, hissəcikləridir, bölgələridir, filandır. Amma mən sizə bir dənə söz deyim. Bax, Vaqif Cəbrayıl Bayatlının mən adını çəkəndə şeirimizdə, həm də mənim yadıma bax, bu 44 günlük müharibədə necə ki, işğal olunmuş ərazilərimiz vardı ki, gerçəkdən onu gənc nəsil vardı ki, girdi ortalığa, dəhşətli dərəcədə, yəni bunun heç bir tərifi yoxdur və o torpaqları alıb bizə, özümüzə qaytarmaqla həm də özür istəyirəm, bir kəlmə, bir şaxımız yarandı, bir şaxlandıq, necə şaxlandıq və o şəkildə də Vaqif şeirimizdə, məsələn, ədəbiyyatımızın çox insanlar ona borçlu olacaqlar gələcəkdə, görəcəklər, indi bəlkə də bu apavanın içərisində görünmür. Biz həmişə sevirik axı, mən sənə onun üçün təşəkkür edirəm, gerçəkdən Vaqif canlı, belə deyək ki, aramızdaykən bu verilişləri eləmək mümkündür, eləyirsiniz daha doğrusu və bu söhbətləri eləyirik. Biz də, məsələn, içimən qarışdı, alışmışıq, məsələn, mən Elsiz Səlcuqla bağlı illərdir, istəyirəm bir yazı yazam, utanıram özümdə, nəyə görə? Çünki bilirəm, artisti eləyirəm, nəyə görə artisti eləyirəm? Çünki bunu sağ ikən yaza bilərdim, düzdür mü? Mən bilirəm ki, onun haqqında nəsə məndə bir yazdıq bir şey var. Amma düşünürəm ki, yəni onun, niyə ki onu sağ vaxtında eləmədim mən? Bunu yazmaq lazımdır da, bunu yaz da. Amma bu öldü getdi, dünyasını dəyişdi, düzdür. Çox qeyri-etikdir, sənətkar, çox düz qeyd edirsiniz. Öldürüb qəhrəman eləmək çox qeyri-etikdir. Bu nə tendensiyadır? Görək, ölə ki bunun böyüklüyünü görəsən. Və nəyə demək istəyirəm? Böyükdür də, o yaşayan əfsanəvi şairdir, klassikdir. Gələk, sən nəvün desin ki, Vaqif Bayatlı, deyərsən ki, mən onun dövründə yaşamışam. Və eləcə də Azərbaycan ədəbiyyatının ərazilərini gerçəkdən yad ünsürlərdən, yəni onun varlığının oluşu belə, o şeiri, onun texnikası, onun üslubu, başladığı bir mərhələ var Vaqif Bayatlı, o dər elə belə deyək, mən indi tənqidçi deyilik, biz ədəbiyyatçıyıq, amma yazarıq, yazar şeiri daha çox anlayar. Məsələn, mənə gəlir, yazan adam, bu işinə məşğul olan şeirə daha çox yaxındır. Vaqif Bayatlının aid olduğu təmayülün bəli. Ən yaxşı şairlərindən biri Xanəmir Telmanoğludur. Mən də bunu belə görmüşəm, ona görə siz məhz buradasınız. Yox, o baxımdan demirəm. Yox, sual verirəm. Mən şeirin içərisində müdaxilə eləmirəm, mən sual verirəm ki, xoşdur. Xanəmir Telmanoğlu Mən onu necə görür onu? Kül soyuğunda gördüm. Yox. Kül soyuğu kitabında paradigmaları, gördüm. Vaqif Bayatlı Odər paradigmaları dəyişdi. Nə idi onun dəyişdiyi? Mən onu deyim də, birinci bu fikrimi tamamlayayım ki, necə bu ədəbiyyatımızın o ərazilər işi vardır. Bəli. Onun təmizlənməsində gerçəkdən bu görünmür. Bugün Vaqifin haqqındakı o şeirinin mahiyyəti ilə bağlı, onun kimliyin o ədəbiyyatımızdakı yeri ilə bağlı cizgiləri bu dərəcədə belə deyək də, bugün danışdığımdan tərsən məhzəb görsənə bilər. Amma zaman gəldikcə Vaqif dupduru, yəni belə deyək də, bu yerdə özünü göstərəcək və bizim ədəbiyyat bir müddət Vaqifin yaradıcılığına görə, Vaqifə görə diyet ödəmək məcburiyyətində, hətta onun dövründə yaşayan şairlər belə. Mən bunu belə deyək də, bir üzr istəyirəm, şəxsi fikrimdir, yalnız kimisə xətrinə deyə bilər filan. Onun başlığı bizə günahkar elədik, belə deyək. Və digər bir tərəfdən demək istəyirəm, sözlər və sözlərin mahiyyətinin üzərindən, məsələn, çox qəribədir. Mən Vaqifin niyə bayaqları dedim, yaradıcılığı mənə coğrafiya və tarix üzərindən bir güzərgaha yönəldir. Niyə?
Mesela tutaq ki, təsəvvür edin, mən Təbriz Azərbaycan Sovet Ədəbiyyatı, məsələn, 2-ci dünya müharibəsindən sonra başqa ölkələrdə olduğu kimi, sizin keçmiş post-sovet məkanında, Azərbaycanda da bir dəyişim oldu. Memarlıqda olsun, rəssamlıqda olsun, musiqinin özündə olsun və eləcə də ədəbiyyatda və özəlincə də şeirdə. Məsələn, mən bir yazı yazmışdım, üzr istəyirəm, bu özümdən misal çəkmək düzgün deyil. Ümumiyyətlə, dini şəkildə, dini formatda yerə inən hər hansı bir fikir, düşüncə, anlayış, informasiya ədəbi, bədii, poetik şəkildə geri qayıdır. Və vaqif mənim üçün həm də dediyim 2-ci dünya müharibəsindən sonraki Azərbaycan ədəbiyyatında məsələn bir çox mövzular vardır ki, onları təzələdi, daha da doğmalaşdırdı. Məsələn, deyəlim, Cənubi Azərbaycanla bağlı Təbriz şeirləri vardır, gözəl şeirlər var filan var. Bütün Azərbaycan məsələsi vardır filan. Türk dili, Türk dilini ilə bağlı. Amma mən bir dəfə gerçəkdən Vaqif Cəbrayılının Təbrizlə bağlı bir şeirini oxuyandan sonra açığı o qədər inandım ki, o ideyaya, o düşüncəyə, o doğmalıq məndə elə bildim ki, məndə vardı. Sadəcə mən onu tanımırdım. Mən onu oyada bilməmişdim içimdə. Və onun bir şeiri var. Abürcü, bürcü, bürcü. Sözə baxın. Məsələn, bir dənə sözlə bütün yaddaşa, yəni dilin yaddaşına girmək olar və Azərbaycan dilinin bütün sözlərin lüğətinə toxunmaq olar. Təsəvvür edirsən, yəni yaddaşla bağlı bütün sözlərinə toxunmaq olar. Və qəribə bir desant kimi, qəribə bir belə deyək, bordo bərəlisi kimi o söz. Yadınızdadır o şeir. Bütün deyil, amma mənim üçün ən açıq deyim, sən onun bir şeiri var, daha çox Vaqif Bayatlı oradan başlayır mənim üçün, haradan deyək. Sözə baxın, dilərəm Tanrıdan qəlbə dəyməyə. Bunu demək mümkün deyil, gerçəkdən. Sadə bir şey daha. Bax, dilərəm, Azərbaycan türkçəsinin imkanları ilə dilərəm Tanrıdan qəlbə dəyməyə. Dilərəm, bilirsiniz? Yox ha. Dilərəm. Daha sonra Azərbaycan kimi cəmiyyətlərin düsturudur bu. Uduzub yorulan, udub doymayan. Ağlaya ağlaya, top top oynayan, qardaşımın üzü kömək olsun. Gör, harada gəldi, şeydir, bizi hara divarasın. Yox, haradan hara geyir. Bizi harada, məsələn, sınaqdan keçirdi. Və bu mənim üçün həm də niyə doğmadı, bilirsiniz? Gerçəkdən bu şeir həm də mənə Füzulinin bir şeiri var. Eylə sərməzsəm ki, idrak etməzəm dünya nədir. Eylə sərməz. Bax, inan bunun o 500 ildən sonra o dilin içərisində gəlib çıxdığı və bizə öz simasını göstərdiyi ərazisi ilə, qoxusu ilə, bütün gücü ilə, mənəvi yükü ilə, söz həm də məna yükü daha, çünki şair bilir. Amma bilirsiniz deyim sizə, Vaqif Cəbrayılın həm də bir tərəfi var, bilirsiniz mi? Yəni, o məna kimi baxmaq olmaz. Yəni, onu anlamaq üçün oxumaq lazım deyil. Burada idrakın bir var özü, yəni bu, belə deyək, məntiq müəllimlərinin, kitabların bizə elədiyi mənalar, məntiqlər. Bu idrak deyil. Bu təkrardır. Bu çox diktədir, diktədir. Çox belə yumuşaq, lazımsız bir şey. Yumuşaq bir diktədir. Yəni saat 8-də işə girməlisən, saat 6-da işdən çıxmalısan kimi bir şeydir. Sənə saat lazımdır. Özü də diktədir. Bir də var tut dibi qarışqadı, ölüm hər qarışdadı. Nə biləydin ki, anam bu dünyada gülən başqa, ağlayanlar başqadır. Qoy oynasın uşaqlar. Qonşu toyunda orada 10 hasar oyanıb oynayan uşaq. Dəhşət. Burada idrak yox deyə burada. Yox, mənalardan qurtarır oxucunun canını mənadan qurtarır. Deyir sənə məna lazım deyil bu dünyanı dərk eləmək üçün. Ağıl lazım deyil. Vaqif Bayatlı o dər nə qədər məna ilə yüklüyüsə. Çünki dediyim kimi sözün bir dənə də missiyası var. Bir məna nədir? Yəni məna vasitədir, minikdir. Yəni minikdir. Səni daha kolay, daha rahat həmin o əsas yerə, nöqtəyə çatdırsın deyə. Biz çünki əbədi bir yolcularıq. Bu dünyanın bir sonsuz bir səfərindəyik də. Çünki türklərin belə bir sözü var. Ümumiyyətlə deyə biz zəfər üçün yox, səfər üçün yola çıxmış insanlarıq. Və bu türk beyni, türk oxunuşu Vaqif Bayatlı Odərin şeirlərinin əsas şeyindədir. Yəni bütün o temasında bundan əlavə həm də bir deyim tərzi var. Həm də bir istixiyası var. Bu adam o adamdır ki, səfər üçün yola. Yəni bu artıq bir bəlli bir etnosun, yaxşı mənada dünyanın bir parçası olan bir etnosun fərqli bir düşüncəsindən, rəngindən xəbər verən bir məsələdir. Şair Fərid Hüseynin Elçin Səlcuqun şeir dəftəri adlı bir möhtəşəm essesi var. Hansı ki, sizin də az öncə adını çəkdiyiniz Elçin Səlcuq 9-cu sinifdə oxuyanda, 80-ci ildə Vaqif Bayatlının şiirlərini bir dəftərə köçürüb. Fərid o essesində qəribə bir sual verir. Deyir, tutaq ki, indi bax, bu texnologiya bu qədər inkişaf eləməyib, ümumiyyətlə kitablar yoxdur, heç nə yoxdur filan. Vaqif Bayatlının şiirləri elə qədir bilən oxucuların dəftərində qalacaqdır. Fəxrəddin bəy, Vaqif Bayatlının şiirləri, başqa sual verirəm.
O dəftərdə qalmasaydı belə, harada qalardı? Şiirin ümumiyyətlə yaddaşa ehtiyacı var mı? Vaqif Bayatlının yaddaşa ehtiyacı var mı? Yox. Vaqif Bayatlının ümumiyyətlə gerçək şiirin yaddaşa ehtiyacı yoxdur. O şiir yaddaşda qalmalıdır ki, o yaddaşa möhtaçdır. Yaddaşa möhtaçdır. Bax, görürsünüz, hakimiyyətlərin, güc sahibi olanların, məsələn, Avropada mən muzeylərdə çox olmuşam. Baxırsan, şəkillərdir, bahalı-bahalı şəkillərdir. Kimlərdir şəkillərdəki? Çəkən, məsələn, Rafaeldir, Bellinidir, Michelangelo. Şəkildəki kimdir? Mənasız bir kralın, mənasız ailəsinin uşağının şəkilləri. Amma bahalı rəssamlar çəkib. Niyə? Çünki iqtidar sahibidir. O möhtacdır ona, özünü ora səbt eləməyə, o yaddaşa yazdırmağa. Vaqif ona möhtac deyil. Vaqifin şeirləri özü yaddaşdır. Vaqifin şeirləri özü bir yaddaşdır. Onun ümumiyyətlə doğuluşundan, o bilirsiniz, belə deyim də sizə, biraz qəribə söz deyəcəyəm, yoxluğu ilə var olanlar, var olanlarla, varlığı ilə yox olanlar arasında bir fərq yoxdur. Vaqif yoxluğu ilə var olan birisidir. Vaqifin şeirlərinin məğlubiyyəti nədir? Vaqif həm də elə bir şairdir ki, müasir dünya ədəbiyyatının daha gözəl şeylərini, belə deyək, elementlərini, o titrəşimlərini bizə daha gözəl şəkildə çatdıran və var edən bir şairdir. Həm də şərt o deyil ki, onu başa düşəsən, oxuyasan başa düşəsən. Şeir həm də başa düşmək üçün deyil, anlamaq üçün deyil, söz məna üçün deyil. Şəhər deyil. Çünki bizlə eyni ölçülərdə, eyni boyu dünyada yaşayan bir çox canlılar var və bu dünya bugünkü bu yeni dünya düzəni deyirik. Bugün dijital bir dünya ki var, bütün bir kainat ki var. Artıq başımıza gələn məsələn o olaylardır, filanlardır bu son illərdə. Bütün bunlar göstərir ki, hər şeyin bu uzaqdan idarə olunması falan artıq o Vaqifin dediyi bir dünyaya gəlirik. Yəni o dünya ki, orada Vaqifin məsələn özünün olması da heç şərt deyil. Məsələn Vaqifin olması önəmli deyil. Söz var. Sözün içində Vaqifin nəslinin kökünü tapmaq, yeddi arxanı dönəni də tapmaq olar. Hətta nəyin ki onun bir etnosun belə, belə deyək də, o keçmişin belə yaxşı mənada keçmişini tapmaq olar. Və Vaqif həm də yaddaş demişcə mən bir məsələni demək istəyirəm. Bəy, çünki yaddaş məsələsi iki şeylə bağlıdır. Bir yazı ilə bizim düşüncəmizdə, ədəbiyyatdan söhbət gedirsə təbii. Bir də şifahi danışıq ilə, ümumiyyətlə danışmaq məsələsi var. Danışmaq, demək, oxumaq, ifadə eləmək, bağırmaq, çığırmaq, səs salmaq, müjdə vermək, xəbər... Yəni, bütün bu şəkildə kül halında nə deyirsən, çatdırırsan, nə isə deməlisən, dayandınsa öləcəksən. Yəni, bu o, bildiyimiz min bir gecə məsalında olduğu kimi. Ancaq ədəbiyyatımız bu iki yolun içərisində, məsələn, tutaq ki, şifahi ədəbiyyat biz bəllidir. Amma bunlar düzgün bölgülər deyil, mənim öz düşüncəmdir, deyə düşünürəm. Vaqif Bayatlı o dəyər, tək-tük mənim bildiyim, tanıdığım Azərbaycan ədəbiyyatındakı şairlərdən birisidir, yazılı ədəbiyyata mənsubdur. Yəni, Azərbaycan ədəbiyyatında hər kəs yazılı ədəbiyyatın məhsulu deyil. Mənim sualım əbəs yerə deyildi ki, Vaqif Bayatlı o dərin şeirlərindəki məğlubiyyət nədir? Bu məğlubiyyət hər kəsə lazımdır. Əgər insan özünə məğlub olmaq istəyirsə, Vaqif Bayatlı o dərin şeirlərini oxumalıdır. Ən böyük elə qalibiyyət də burdadır. Həmid Elisçinin bir sözü vardı, şair yer məsələsi. Ki, kim neçənci yerdədir? Demişdi, şair birinci yerdə yox, birinci göydə olmalıdır. Elə bu söz ən çox Vaqif Bayatlıya aiddir. Azərbaycan poeziyasının birinci göyündə olan şairdən söhbət gedirdi. Özünüzə yaxşı baxın, elə bizə də.